Dünyanın ən varlı ailələri bəlli olub. Bloombergün məlumatına görə 2023-cü ildə dünyanın ən zəngin ailəsi 305 milyard dollar sərvəti ilə Birləşmiş Ərəb Əmirliklərinin hakim sülaləsi Əl-Nəhayyan olub. 2-ci yeri Walmart mağazala şəbəkəsinin sahibi olan Walton ailəsi tutur. Bloomberg onun sərvətini 259.7 milyard dollar qiymətləndirir. Hermes moda evini quran və ona sahib olmaqda davam edən ailənin isə 150.9 milyard dolları var və onlar reytinqdə 3-cü yerdədir. 4-cü yerdə Mars şirkətinin sahibi olan ailə qərarlaşıb. Qətərdə hakimiyyətdə olan Al Thani ailəsi 5-ci yeri tutur.